Milli prokurorluq orqanlarının yaradılmasının 106-cı il dönümü, habelə ictimaiyyətinin prokurorluq orqanlarının fəaliyyətinə marağı nəzərə alınaraq növbəti açıq qapı günü təşkil edilib. Şəki rayon prokurorluğunun yeni istifadəyə verilmiş inzibati binasında keçirilmiş tədbirdə qonaqlara prokurorluq orqanlarında aşkarlıq və şəffaflığın, vətəndaş məmnunluğunun təmin olunması, habelə ictimaiyyətlə əlaqələrin möhkəmləndirilməsi istiqamətində həyata keçirilən ardıcıl tədbirlər barədə danışılıb. Habelə Azərbaycan Respublikasının prokurorluğunda müvafiq olaraq həyata keçirilən hüquq institusional islahatlarla bağlı iştirakçılara məlumat verilib. Ölkəmizdə 2024-cü ilin Yaşıl Dünya naminə həmrəylik ili elan olunması ilə əlaqədar prokurorluq orqanları tərəfindən silsilə tədbirlər həyata keçirilir. Bu gün də Şəki rayon prokurorluğunun yeni inzibati binasında seminar keçirildi. Seminarda qeyri-hökumət təşkilatları və media nümayəndələri, eləcə də ictimaiyyət nümayəndələri iştirak edirdi. Səmərəli fikir mübadiləsi aparıldı. Eyni zamanda yeni töhfə verə biləcək fikirlər səsləndirildi. Bundan başqa Şəki rayon prokurorluğunun yeni inzibati binası açıq qapı günü təşkil olundu. İnzibati bina ilə tanışlıq zamanı, inzibati binada yaradılmış iş şəraiti, prokurorluq orqanlarının əməkdaşlarının tətbiq etdikləri müasir üsullar, istifadə etdikləri avadanlıqlar nümayiş olundu. Və bu açıq qapı günləri prokurorluq orqanlarının şəffaf fəaliyyətinin ictimaiyyətə nümayiş olunması məqsədi ilə həyata keçirilmişdir. Bu kimi tədbirlər gələcəkdə də ölkəmizin digər regionlarında keçirilməsi nəzərdə tutulur, kompleks xarakter daşıyır və bu kimi tədbirlərdə faydalı fikir mübadiləsinin aparılmasını və səmərəli yeni fikirlərin meydana çıxacağını hədəfləyirik. Şəmistan Fikrətli, Rəhman Həkimzadə, Vüqar Bəşirov, bugün informasiya proqramı üçün.